xeyr, xeyr. Jurnalist. Bəli. Mən jurnalist deyiləm, biz kolleq ola bilmədik. Aparıcı. Hə, yox, mən jurnalist deyiləm, mən jurnalistlərə çox bir hörmətim var. Bəli, jurnalistika başqa bir şeydir. Mən aktyor, showman. Bəli. Əla. Jurnalist deyiləm. Və işləyirik. Xeyr, hal-hazırda yox. İşləmirsiniz. Xeyr. Yəni çox yaxşı bir təklif gözləyirsiniz. Bəli, əlbəttə. Yüksək maaşla. Ən azı nə qədər olmalıdır maaş? 1000 manat bəs eləyir. 700-800 bəs eləyir. 1000 manat bəs eləyir. 1000 manat. Mən sizə təklif edirəm ki, bizim verilişdə işləyin. Bugün oynayın, mən 1000 manatı aparın. Necə təklifdir? Əla təklif. Elə isə nə durmuşuq? Başlayaq. 3-cü raund. 1-ci iştirakçı Xəyalə. Bəli, beləliklə Xəyalə sınağa hazırdır. Hə Xəyalə. Az çox məlumatın var. Bəli, bəli. Və eşitdiyimə görə sən eyni zamanda 1000 manatdan savayı bura gəlmədə məqsəd o qorxuvu yenmək istəyirsən. Bəli, bəli, bəli. Mən bəli, qorxunun üstünə yenmək istəyirəm. Aha. Və bunu özümdə məhv eləmək istəyirəm. Görək. Beləliklə hazırlıqsa başladı. Sınamadım. Zor. Yokum çok zor. Alışamadım. Alışamadım. Vur. Vur. Vur bu akılsız başı duvarlara taşlara vur. Sevabına. Sonra affet. Gel bas. Ay sağ ol. Üzülmenim. Sensiz olamadım. Geldim birinde kapandım işte bu köşkü. Ateşe verdin yaktın da geldim der akışlar o seni ama önce anne. İkinci iştirakçının adı Aysel Kərimova. Aysel, xoş gəlmisən. Necəsən?
Mən Kərimova Aysel, 19 yaşım var, tələbəyəm, Sumqayıt şəhərindən gəlmişəm, ekstremi sevirəm və 1000 manat mənimdir. Aysel bayaqdan akvaryuma baxıb deyir ki, nə yaxşı bu oyun mənə düşmədi, nə yaxşı, mən ölmüşdüm. Ürəyin getmişdi. Aysel, ürəyin getmək üçün başqa nələr lazımdır? Nədən qorxursan? Başqa hörümçəkdən. Hörümçək də burada yox. Hörümçəkdən qorxursan? Doğrudan qorxursan? Niyə qorxursan hörümçəyə? Hörümçə adamaq işlənəmir? Nə biləm, ona qarşı fobiyam var. Fobiyam var, ona görəndə belə olur, hə? Özünü seyirsiniz, kəpələyə düşmüşsən hörümçək toruna. Beləliklə, nə işlə məşğuluq? Tələbəyəm. Tələbə, harada oxuyuruq? Peşədə. Peşədə? Bəli. Hansı peşədə? 3 nömrəli, Sumqayıt şəhəri 3 nömrəli. Nə öyrənirsən, nə üzrə? Mühasibat. Mühasibat. Yaxşı hesablamışsan deyəsən bugün. Bugün hesabladığında 1000 manat çıxmıyor? Artıqdır, əski deyil. Əksikdir, artıqdır. Artıqdır, əksiyin tayıdır. Beləliklə, gəl belə eləyək. Auditoriya bax buradadır. Son iştirakçısan, son raunddun. Onların sevgisini qazansan, üçüncü raundun finalçısı sən olacaqsan. Hazırsan? Hazıram. Elə isə başladıq. Üçüncü raund, ikinci iştirakçı Aysel. Nə mahnısı olacaq? Demet Akalın'ın Türkçan mahnısı. Necə mahnıdır? Bir alacaq, belə zümzümələ sonra oxumağa imkanı olmayacaq. Dün gecə birkaç film seyrettim, canım çıxdı ağlamaqdan. Sənə kim deyir ki, dəhşət filmlərə bax? Mahnıdan. Komik kinolar da var. Dəhşətli kinoya baxır, dəvir çıxdı yuxuldu. Baxma. Kim kinosuna baxır. Hazırsan? Hazırıq. Amma oxumaq çətin olacaq. O baxımdan ki, bilirsən ki, bunlar xoda düşəcək. Bəli. Müxtəlif maniyələr olacaq. Və iki gözəl xanımı dəvət edirik. Gəlsinlər bura. Onlar səni şəkərləyib, ballayıb, kremləyəcəklər. Mahnı gəlsin! Kim biliyor gelip geçen, ne diyor halime ben? Ben değilim bu günlerde. Yediğim sadelerin halsiz kalmıyorum sirenin. Sizdeyim çok mutsuz, çok çok çok. Thank you.
son finalçını müəyyənləşdirəcəyik. Xəyalənin səsləri gəlsin. Okeyləri görək nə qədərdir. Xəyalə. Təşkil edirəm, var olun. Bravo. İndi isə Aysel'in səsləri gəlir. Beləliklə, xəyalədə 40 səs, Aysel'də 23 səs. Bu o deməkdir ki, üçüncü finalçı xəyalədir. Təşəkkürlər. Bəli, beləliklə, 3 round da bitdi. İndi isə final. Finalda... Vay. Bunu hara qoy. Hə. Finalda bu 1000 manatı... Kimsə aparacaq. Səs vermənin nəticəsinə görə xəyalə finala çıxdı. Seymur, mənzərə, xəyalə finalda qarşı-qarşıya. İkinci dəyərli sponsorumuz MediStyle Hospital'a alqışlarla dərin təşəkkürlərimizi bildiririk. MediStyle Hospital müasir tələblərə cavab verən geniş profilli müalicə diagnostik müəssisəsi olub. Stasionar və poliklinik şöbələrdən ibarətdir. Siz burada bütün növ müayinələrdən keçə və hər cür ehtiyacı olduğunuz əməliyyatları həyata keçirə bilərsiniz. Hospitalın əsas xüsusiyyətlərindən biri bundan ibarətdir ki, burada çalışan əsas belədiyyə heyət olan həkimlərimiz Amerikada, dünyada, Avropada və Türkiyədə təhsil alan həkimlərdir. Tam rahat öz həyatınızı onlara etibar edə bilərsiniz. Ünvan, Nərman Nərmanov rayonu, Həsən Əliyev küçəsi 116, telefon 979 və 051-979-0000. Sağlam qalmaq sizsizsə, bu ünvanı yadda saxlayın. Bir daha MediStyle Hospital'a alqışlarla təşəkkürlərimizi bildiririk və oradan olan ən vacib məlumatlardan birini sizə çatdırmaq istəyirəm. İstanbul Universiteti Tibb Fakültəsinin uşaq uroloqu Profesor Orhan Zilan MediStyle Hospital'da epispadiya, hipospadiya, kriptarxizm, gecələr altını islatma, cinsi inkişafdan qalma, sünnət xətaları kimi uşaqlarda rast gəlinən bütün uroloji problemlərin müalicəsini həyata keçirir. Ünvan Nəriman Nərmanov, rayonu Həsən Əliyev küçəsi 116, telefon 979-051-979-0000. Təşəkkürlərimizi bildiririk bizim dəyərli sponsorlarımıza və xüsusən də baş sponsorumuz Evrolux-a və davam edək.